Salam, hər vaxtınız xeyir, sevimli izləyicilər. Olduğu kimi daha bir buraxılışını izləyirsiniz. Qonağımız isə Azərbaycan Mətbuat Şurasının İdarə Heyətinin üzvü, Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu. Rauf bəy, xoş gəlmişsiniz. Xoş gördük, sağ olun. Biz Rauf bəylə qarşıdakı dəqiqələrdə Azərbaycan mediasının durumu və perspektivlərini müzakirə edəcək. Rauf bəy, Azərbaycan mediasının bu gün necə görünür? Azərbaycan mediası necə görünür? Azərbaycan mediasının vəziyyəti necədir deyə təxminən bir 20 ildən yuxarı ki mən bu suallara cavab verirəm. Təbii ki, biz giriş için bu sualla... Və birinci ondan başlayaq. Buyurun. Şükürlər olsun ki, mən o cür suallara da artıq uzun müddətli cavab verirəm. Yəni, media mövcuddur. Yaşamını, amma hesab edirik ki, hər dəfə müxtəlif cavablar olur. Sürdürür, davam etdirir. Yox, adətən təxminən 20 ildən çox da eyni cavablar olur. Onda 20 ildir media eyni vəziyyətdədir. Yəni, vəziyyət Azərbaycan mediasında o qədər yaxşı deyil. Ürək açan deyil. Baxmayaraq ki, bu yaxşı deyil ifadəsinin arxasında son illərdə böyük inkişaf var. Amma bu, dünyadakı kommunikasiya sistemlərinin, yayın vasitələrinin böyük inqilabı inkişafı ilə bağlı. Yəni, Azərbaycan üçün yaxşıdır, dünya ilə müqayisədə yaxşıdır. Azərbaycana da yansıyır. Və yox, mən qətiyyən onu demədim, yanlış nəticə çıxartırsın. Mən dedim ki, Azərbaycanda medianın vəziyyəti o qədər də yaxşı deyil. Amma buna baxmayaraq, bu yaxşı deyil ifadəsinin arxasında böyük bir inkişaf da var. Bu inkişaf təkcə Azərbaycan mediası zəhmətkeşlərinin sayəsində deyil. Həm də ötürücü vasitələrin, yayım orqanların, yayım sisteminin, telekommunikasiya vasitələrinin dünya çapında böyük inkişafı ilə bağlıdır. Bu Azərbaycan mediasında da yansıyır. Biz də yeni texnoloji imkanlardan faydalanırıq. Amma ölkəmiz elə bir arealda yerləşir ki, və bu ölkədəki media quruluşları o qədər belə fədakar media camiyəsinin çiyinlərindədir ki, bu inkişaf daha böyük ola bilərdi. Gözlə görünən və dünya standartlarına uyğun ola bilərdi. Təəssüf ki, buna imkanlar yoxdur. Birinci planda maddi məsələ gəlir. Azərbaycan media nümunələri dünyadakı kimi böyük pul gətirmir. Çünki reklam bazarı yoxdur və yaxud da yoxa yaxındır. Reklam haqqında qanun məqsədə müvafiq vəziyyətdə deyil. Reklam verənlər stimullaşdırılmır. Reklam bazarı çox kiçik, minimum olan reklam bazarı ədalətli bölünmür. Və bu da gətirir medianın vəziyyətinin təbii ki, yaxşı deyil ifadəsi ilə tövsüf olunmasına çıxardır. Biz çox istərdik ki, həyatını, bütün ömrünü mətbuata sərf edən insanlar həm də buradan yalnız çörək pulu deyil, özünə hörmət edəcək səviyyədə vəsait qazansınlar dünyadakı kimi və bütün həyatlarını bura sərf etməyin 20 ildən sonra, 25 ildən sonra yaxud bir xəstələnərkən onun peşmanlığını yaşamasınlar. Bax, biz mediamızı bu cür görmək istəyirik. Azərbaycan mediası həm də Azərbaycan dövlətinin apardığı müharibədə, informasiya müharibəsində bir vasitədir, bir silahdır. Bütün media yayınlarımız. Və düşərgəsindən asılı olmayaraq, tutduğu mövqədən asılı olmayaraq Azərbaycan mediası yalnız bir məsələdə birləşir. Dağlıq Qarabağ və onun ətrafında işğal altında olan torpaqlar uğrunda gedən müharibə və mübarizədə birləşir. Amma o müharibə təkcə sərhədlərdə, dağlarda, vətən torpaqlarında getmir ki, o müharibə informasiya segmentində və sektorunda da gedir. İnformasiya arealında da gedir və ölkənin mətbuat vasitələri nə qədər güclü olarsa, o informasiya müharibəsində Azərbaycan o qədər güclü olar. Düşünün, informasiya müharibələrinin əsas hədəfi hər zaman qarşı tərəf üçün o biri ölkənin auditoriyası olur. O biri ölkənin insanları olur və o auditoriyanın, o informasiya məkanının sərhədlərini də biz qoruyuruq. Bizlər qoruyuruq. Bizim əlimizdə güclü silahlar olsa, məcazi mənada deyirəm, yəni, güclü vasitələr. Mətbuata aid silahlardan sonra. Bəli, yox, informasiya vasitələri. Və xüsusilə ingilis dili və rus dili media inkişaf etdirilsə, mən elektron media vasitələrindən həm də danışıram. Təbii ki, ermənilərin onlarla bərabər rus
mediasının Azərbaycan auditoriyasını hər zaman panik vəziyyətə salması yaxud da yanlış məlumatlandırması, Azərbaycan ictimai rəyini sosial şəbəkələr və rus dilli medialar vasitəsilə, kənar vasitələrlə yönləndirməsi mümkünsüz olar. Bax, bu ümumi baxış Azərbaycan mediasının durumu haqqında suala cavabdır ki, bax, biz onları edə bilmiriksə hələ ki. Deməli, vəziyyət o qədər də ürək açan deyil. Rəbəy, dünənləri Yasamal rayoncu hakimiyyətinin başçısı ilə bir jurnalistin arasında yaranan insident sosial mediada da çox geniş müzakirəyə səbəb oldu. İcra başçısının qınayanlar oldu və yaxud hətta onu məhkəmə ilə, yəni məhkəməyə veriləcək qədər bəzi təşriflər oldu və xanım jurnalista yəni bu cür təşriflər oldu. Ümumiyyətlə, siz bax bu dünənki olay haqqında nə deyə bilərsiniz? Olaya baxdım, təbii ki, onu pis deyirəm və icra hakimiyyəti başçısının hərəkəti yol verilməzdi, böyük bir qəbahətdir, təkcə məmur olaraq, yox, ümumiyyətlə, bir kişiyə yaraşmayan bir şeydir, açıq şəkildə deyirəm, yəni, xanım itələmək, qobudluq etmək və bu xanım medianı təmsil edirsə, sən bütövlükdə Azərbaycan mediasının sinəsindən itələyirsən və təmsil etdiyin hakimiyyət və dövlət tərəfindən itələyirsən. Bu da yol verilməzdir, o cəzalandırılmalı mənə elə gəlir ki, heç məhkəməni və jurnalistlərin, ictimaiyyətin qınağını gözləmədən hakimiyyət özü onu cəzalandırmalı. Adamın əsəbləri və davranışları tutduğu vəzifəyə adekvat deyil. Cəmi bir dəfə səhniyə çıxdı, cəmi bir dəfə ictimaiyyət qarşısına çıxdı və özünü biabr elədi. Bu məsələnin deməli, faktoloji tərəfinə mənə münasibətdir. Amma digər tərəfdən mən o kadrlara baxdım və çox təəssüfləndim ki, bizim belə davaların vaxtında sosial mediya bu qədər güclü deyildi. Və o, video materialların çəkilib ötürülməsi üçün telefonların imkanları o zamanlar çox məhdud idi. Bizim o qədər belə skandallar davalarımız olur ki, küçələrdə, meydanlarda Yeni Musavaq qazetinin lokomotivliyi ilə Azərbaycan mediası yüzlərlə jurnalist küçələrə çıxıb. İndi bəlkə də xatırlayırsınız. Bəli. Mitinglər, nümayişlər, toqquşmalar olub. Keşke onları da o zaman belə operativ çekip ötürmek ve ictimai qınağa təqdim etmək imkanları olaydı. Təəssüf ki, biz o zaman bu imkanlara sahib ama değiliz. Ama yazılı şəkildə onlar arxivlərdə qalır. Arxivlərdə qalır. Yazılı effekt təbii ki, bu zaman aşamana uğramır. Hər zaman arxiv olaraq qalır. Ama eyni zamanda video görüntünün verdiyi effekt tamam başqadır. Biz onu bir daha gördük. Yəni, bir itələmə və jurnalistə qarşı qobud davranış ölkə miqyasında bir ictimai qınaq mexanizmi yaratdı sosial şəbəkə vasitəsilə. Biz artıq belə hadisələri ilk dəfə deyildi. Hətta belə hadisələrdən bəzi məmurlar bu cür qobudluqları ilə dillər əzbəri olub. Yəni onlardan uzaqlaşdırılan da var, işdə indi qalanlar da var. Bax, məmurların jurnalistlərlə belə davranışı həm də mətbuatın o qədər də gözlədiyimiz qədər inkişaf etməməyi kimi bir səbəb kimi göstərə bilərikmi ki? Mən mətbuatı dünyanın heç yerində sevmirlər. Amerikada da sevmirlər, İsveçrədə də sevmirlər. Başqa ölkələrdə də sevmirlər. Amma ölkələrin standartlarına və siyasi elitada olan insanların mədəniyyət səviyyəsinə uyğun olaraq o sevməməzliyin təzahürləri fərqli olur. Məsələn, sevmirlər, amma dözürlər. Sevmirlər, amma qatlanırlar. Sevmirlər, yəni, ona mübahisə verilir, müsahibə verilir. Hesablaşırlar həm də. Amma Azərbaycanda tutaq ki, başqa yeni siyasət kültürü zəif olan və inkişaf etməmiş ölkələrdə bu cür insidentlər baş verir. Siz məmurlardan danışırsınız. Yox, müxalifət normaldır mı? Müxalifətin güc tətbiq etmə imkanı yoxdur. Amma mən o həyatı yaşamışam ki, 20 il, 30 il bir partiyaya informasiya dəstəyi verirsən, tam təmənnasız, yaxud da hansısa bir neçə liderə. Və cəmi bir dəfə yazı yazırsan, bir dəfə tənqidi yaz, bir dəfə və səndən küsü saxlayırlar. İndi onun imkanı küsü saxlamaqdır. Onun fərqli imkanları olsa təbii ki, o küsü fərqli müstəvidə sanksiyalara çevriləcək. Yəni biz iqtidar və onun məmurlarından baskı, təzyiq və hər cür mətbu aləmə xoş olmayan təzyiqlər yaşamışıq. Amma eyni prosesin də biraz kiçik maddəyində müxalifətdən yaşamışıq. Sabah yer dəyişsə,
Azərbaycan mediası üçün, bizlər üçün çox az şey dəyişəcək. Bəlkə də yaxşılığa yox, pisliyə dəyişəcək. Niyə? Bu ölkədə mətbuata yanlış baxış var. Mətbuatın müstəqilliyini siyasi elita, məmurlar, müxalifət, hər bir siyasətə aid olan, dövlət strukturuna aid olan hər bir fərd onun müstəqilliyini qəbul etmək istəmir. Hər kəs mətbuatı xidmətçi rolunda görmək istəyir. Bu Sovet şinelindən çıxıb və hələ də formalaşa bilməyən... Bax, düz tapınız. Diaqnoz budur. Sovetlərin baxışıdır. O partiya, mətbuatın partiyalı olma prinsipidir. Azərbaycanda neobolşevizm şəklində, neokommunizm şəklində davam edir. Mətbuata münasibət budur. Məsələn, çox acınacaqlı haldır ki, elə məmur var ki, bir neçə media quruluşu saxlayır. İndi adına reket qoysunlar ya başqa. Amma dünyada isə mətbuat o qədər güclü və o qədər gəlirli olur ki, özü məmur saxlayır. Elə media quruluşu var ki, 30-40 məmur saxlayır. Bizdə isə elə məmur var ki, 30-40 3-4 media saxlayır. Tam tərsinədir. Elitalaşma və maddi baxımdan zəngin olma tam tərs prinsiplə gedir bizdə. Mətbuat güclü olmalıdır, çox zəngin olmalıdır, çox pullu olmalıdır, məmur maaşa baxmalıdır, çünki bu həyatı seçib. Başqa yerdən gəlir olmamalıdır, biz nəsə girməməlidir. Ona görə də əgər qazanmaq istəyirsə, mətbuata informasiya ötürür, məlumat verir, məlumat satır və s. Və bu baxımdan mətbuat dünyanın elə güclü media quruluşları var ki, başqa ölkələrdə belə məmurların qanararını verir və ona məlumat alır. Bizdə isə tam tərsinədir. Məmurlar, jurnalistlər alır, saytlar qurur və onlar vasitəsilə cəmiyyətə o qədər də yaxşı olmayan mesajlar ötürür. Rabə, biz bir neçə halda ciddi proseslərdə gördük ki, hətta ölümlə nəticələn hadisələrdə, Azərbaycanda təbii ki, baş verən hadisələrdə xaricdən informasiya alandan sonra Azərbaycan mediası məhz həmən məlumatları canlı yayımdan və olay yerindən deyil, xarici mətbuat orqanlarından yayımlamağa başladı. Sizcə bunun səbəbi nədir? Burada mətbuata həmən belə deyə də inam yoxdurmu? Yoxsa mətbuat özü canlı yayım təşkil etməyə gücü yoxdur və s. Sual çox dərin oldu, başa düşmədim. Bir də deyil. Yəni, məsələn, Xəzər dənizində baş verən hadisəni biz Türkiyə mətbuatında və yaxud da başqa bir ölkə mətbuatından izləyəməyə başladıq. Ondan sonra proseslər qızışmağa başladı. Yəni, ölkədə baş verən prosesləri belə Azərbaycan mətbuatı ilk birinci yayımdan söhbət edir. Birinci əldən yayımlanma. Bu məsələdə televiziyalar birinci olmalıdır. Əsas iş televiziyalara düşür. Çünki canlı yayım imkanları, maddi texniki baza məsələsi və xəbərə münasibətdə konseptual fərq məsələsi televiziyalardadır. Yazılı mətbuat və yaxud sayt həcmində olan media quruluşları o qədər də böyük potensial və bazıya malik deyirlər. Amma televiziyalar güclü olmalıdır. Azərbaycanda o da yoxdur. İkincisi də televiziyalar dəmir nəzarətdədir. O qədər sayları azdır ki, onlara kontrol eləmək də rahatdır. Və onlara icazə verilmir ki, çevik xəbər siyasəti həyata keçirsinlər. Çevik xəbər siyasəti həyata keçirmək istəyən media quruluşlarının isə buna imkanı yoxdur. Məsələn, Xəzər dənizində siz dediyiniz kimi baş verən hadisə üçün gərək qazetlərin ya televiziyaların bir vertolyotu olsun. Onunla minsinlər, oradan çəkiliş eləsinlər. Necə ki, Türkiyədə elədi, necə ki, başqa ölkələrdə elədi ki, hətta bir bölgədən başqa bir bölgəyə getmək üçün kiçik vertolyotlardan müxbirlər istifadə edir. Bizdə heç maşınlar belə yoxdur ki, müxbiri öz maşınlarından göndərəsən, yaxud da hər kəs də yoxdur. Səbəb budur. Maddi texniki bazanın olduqca zəif olması, bəyək dediyim kimi, çünki özümüz qazana bilmirik, çox az qazanırıq. Zorla bizim maaşlara və s. yetir. Və ikincisi də, deməli, bunu həyata keçirə biləcək media quruluşlarının, televiziyaların, yerli televiziyaların, milli televiziyaların, deməli, xəbər siyasətinin nəzarətdə olması. Rabi, bir sual da şəxsən mənim üçün daha çox maraqlıdır, sizdən soruşmaq istəyirəm.
Azərbaycanın ən yüksək səviyyədə, dövlət səviyyəsində mediaya biraz inamsızlıq müşahidə olunur. Mən məsələn bu fikrimi əsaslandıra bilərəm ki, hələ bu günə qədər də mən şəxsən xatırlamıram ki, ölkə başçısı yerli mediaya hər hansı bir yəni mətbuat konfransı keçirsin və yaxud da hər hansı bir müsahibə versin və biz bunu birinci xanımın da timsalında gördük ki, vəzifəyə yəni təyin olunandan az bir müddətdə Rusiya kanallarından birində müsahibə verdi. Bax bu məsələlərə necə siz fikriniz bildirəyiniz? Birincisi, Azərbaycan prezidenti Azərbaycan mətbuat rəhbərləri ilə bir neçə dəfə görüşür. Ən az 3 görüşdə mən olmuşam. Üçündən də reportaj hazırlamışam və onun dedikləri, danışdıqlarını mən hətta operativ face üzərindən yayınlamışam. Bu heç yoxdur və etmir demək baxımından bu faktlar düzgün deyil. Edir, görüşür və son 3 ildə mən 3 dəfə görüşdə olmuşam. Dediyim kimi, çəkib oradan canlı yayın kimi feysi də qoyub. Hə, izləmişik, biz onu izləmişik. Sonra da 3-4 dənə reportaj yazmışam, o reportajda bir 2-3 ay müzakirə olunub onların hamısı. Bu baxımdan danışmışıq, müzakirə etmişik və s. Başqa ölkələrdən paralelliyi də... Digər tərəfdən də yenə məsələ gəlir, maştaba çıxır, miyyasa çıxır. O, Rusiyadan gələn və Rus dilli media təmsilçilərini niyə Azərbaycan rəhbərliyi qabul edir? Miyyas böyükdür. Auditoriya 200-300 milyon noqdur. Daha çox, yarım milyarda yaxın auditoriya var. O auditoriyaya çıxmaq və ona zaman sərf eləmək çox. Hər kəs üçün, mənim üçün də, sizin üçün də, prezident üçün də, vice-prezident üçün də məqbul sayıla bilər. O cümlədən türk dilli ariyala çıxmaq. Mən söhbət Azərbaycan prezidentinin ölkə vətəndaşlarına. İngilis dilli ariyala çıxmaq baxımından o məsələdə onların taktikası doğrudur. Amma Azərbaycan mediası və pressası bu məsələdə biraz axsayır. Mən məsələn, bir neçə nəfərdən başqa ölkədə, indi mən hər halda 27-ci ildə Yeni Müsavat qəzetindəyəm, 28 ildə Azərbaycan mediasındayam. Siz Yeni Müsavat ilk müstəqil qəzetdə bu günə qədər? Gizli dövrü, 1989-cu il noyabr ayının 10-da çıxıb, tarixə təqvimə baxın, ondan əvvəl nə çıxıbsa onu da mən buraxmışam da, Birlik qəzeti adından. Mən 3-4 nəfərdən başqa... Yaxşı, lap 2 nəfərdə plus edirəm. Azərbaycan prezidentini danışdıra biləcək jurnalist tanımıram. Getdi, yaxşı, Azərbaycan prezidenti dedi, gəlin, məndən müsahibə götürün. Nə kim nə sual verəcək? Nə deyək? Niyə yetişmir o zaman? Mən dediyim odur, çünki burada yetişməsi üçün burada bir cəlb edici faktor olmalıdır. O faktor nədir? Para qazanmaq, açıqı. Yəni, daha biz komünist deyirik ki, deyək ki, qalxoz prinsipindən işləyir. İnsanlar universitet tutar, gedir xaricdə də oxuyur magistraturanı, qayıdır, gəlir Azərbaycan mediasında 300-400 manat işləmək və onu yazmam, onu çıxart, onu sil deyə bir sistemə girmək istəmir axı. Mətbuata gələn son illərdə istedadlarsa gedir başqa yerdə işləyirlər. Başqa sektora keçirlər. Çünki bax, öndə birinci açar suala verilən cavabdadır hər şey. Azərbaycan mətbuatının maddi texniki bazası zəifdir, ona pul qazanmaq imkanları verilmir, onun böyümə imkanlarına maniyə qoyulur və bu nə qədər davam edəcək onu deyə bilmərəm. İndi bizim səbrimiz sonsuzdur, amma ömrümüz sonsuz deyil axı. Gəlir, yaşda ötür, keçir, bütün həyatı, mətbuatı böyüdəlim, Azərbaycan adına böyük nümunələr yaradalım deyə bir çabaya həsr eləmək də olduqca çətin bir məsələdir. Mətbuat Şurasının səhvləmləmsə 10-a yaxın idarə heyətin üzvü var. Və bunlar da hamısı jurnalistlərdilər. Hamısı deyil. Başqa sektordan gələnlər, ictimai qaydada gələnlər də var. Yəni, böyük əksəriyyəti jurnalistlərdilər və bu jurnalistlərin həqiqətən mi ölkə başçısından hər hansı bir sual verməyə ya savadları satmır, ya ləyaqətləri satmır və s. Əvvəl onların ən azı 70%-i... Ən azı çatırdısa, onda o zaman prezident bunlara müsahibə verməlidir. Ən azı 70%-i onların aktiv jurnalistikələ məşğul deyil. Mən Mətbuat Şurasında təmsil etdiyi olunan həmkarları nəzərdə tutmuram. Mən aktiv mediada xəbər siyasəti ilə məşğul olanları nəzərdə tuturam. Onların ən azı 60-70%-i jurnalistikə ilə məşğuldur. Hər həsi bir jurnalist qurumunun başında dayanan insanlardır. Onların... Yəni, jurnalistikədən başqa hər şeylə məşğuldurlar, onunla belə sığır. Yox, indi siz mən deyənləri eşidirsiniz mi? Yoxsa ancaq elə öz beyninizdə bir ustanovka var, ondan gedir. Yox, mən siz deyicilərdə uyğun suallar verirəmsiniz. Mən ona deyirəm ki, sizə deyirəm ki, onların əksəriyyəti... Çünki mən onları niyə nəzərdə tutmuram? Onları da o 6-7 nəfərin üstündə əlavə edeyim. Elə ürəyiniz çox
narahatdırsa onları da əlavə edir. Mən niyə narahatam? Mən onu vəziyyətə şərh. Onlar prezidentlə görüşdə iştirak ediblər, mən iştirak etdiyim görüşlərdə. Danışıblar da, sual da veriblər, replika da atıblar. Sonra görüşdən sonra zarafatlaşıblar da, kitab təqdim edənlər də var. Ha, mən onları biraz kənara qoyuram. Mən aktiv piyasada olan o sözləri deyənlər ki var, Azərbaycan prezidenti ölkə mətbuatına danışmır. O kontingentə bir növ cavab verirəm ki, tamam danışsa və məndən müsahibə alın desə, kim hansı kadrını göndərə bilər? Rapa, üzülsün. Mən məsələn, mən özüm qəzetdə, indi bizim əməkdaşların hər halda xətrinə dəyməz. Mən o təklif edəsəm, mən inanmıram, hər kəs deyə ki, mən gedirəm. Orada təbii bir seçim olacaq, hər kəs tərəddüd edə bilər. Çünki ölkənin birinci simasına. Bu sizcə jurnalistikanın özü məhdudlaşdıran amil deyilmi? Prezident haqqında kimsə sual verə bilməz və s. və s. Prezidentlə jurnalistika arasında... Hər kəs sual verə bilər. Mən demirəm ki, prezidentə sual vermək olmaz. Mən deyənləri, mən konseptual məsələlərdən danışıram. Siz çevirirsiniz faktoloji tərəfə ki, filan kəs bəs Amaşov sual verərmi, cavab alarmı və s. Onun sual verdiyini də cavab alınır. Görmüşsünüz, mən görünməyən adamlardan danışıram. Amaşov ona görə deyilir ki, Amaşov birbaşa mətbuat cavab deyil şəxsi ona görə. Əgər siz dediyiniz kimi mətbuat şurasında idarə heyətin üzvlərinin böyük əsəriyyəti mətbuatla məşğul olmurlarsa... Siz dördüncü dəfə də deyil. Yox, məşğul olmurlarsa, o zaman niyə mətbuat şurasının üzv seçilir, idarə heyətin üzv seçilir? Məşğul olanları niyə seçilir? Mən məşğulam və mən də idarə Sizin sualı gelip gelen izlasa çatdırım ki, Kanal 13'ten Cavit Bey soruşur ki, siz niye deyip mətbuatla məşğul olmuşsunuz? Herhalde onlar olmurlarsa oradan uzaqlaşmalılar özleri. Olurlarsa... Bayrak açar, bunt edip ki, Rabbi, siz bu vaxta kadar ölkə başçısından her hansı bir müsahibə götürməyə cəhd göstərmişsiniz? Bəli. Özür çəksən özür. Bəli. Alınıb yoxsa... Yox, alınmayıb. Bir neçə dəfə, təxminən 10-12 il əvvəl, yox, ondan biraz sonra. 8-9 il əvvəl bir neçə dəvə məktub yazmışıq, müsahibə istəmişik. Deməli, mənfi cavab alınıb? Yox, müsbət cavab alınıb. Bəs niyə müsahibə baş tutmadı? Həyat davam edir. Ondan sonra bir neçə dəvə görüşmüşük. 8 il bundan əvvəl müraciətiniz, 8 il sonra da baş tutmadı. Yəni, rəqəm deməyəlim də, çünki sual verdiniz, cavab verdim, mən rəqəmləri dəqiq deyil. 7 il də ola bilər, 5 il də ola bilər, yəni yaddaşımda qalmayıb. Amma biz iki dəfə məktub yazmışıq, məktubların ikisinə də köməkçilər tərəfindən müsbət cavab verilib ki, müsahibə planlaşdırılıb, olacaq. Sonra araya zaman girib, hadisələr girib, olmuyubdur. Amma biz müsbət cavab, mənfi cavab almamışıq. Lazım gəlsə, olar. Ondan sonra da bir neçə dəfə, dediyim kimi, şəxsən görüşlərdə olmuşam, sözümü demişəm, qazet yayımı ilə bağlı, diyalogumuz olub, Onun danışıqlarını dinləmişəm, reportaj yazmışam və s. Təşəkkür edirəm, Rauf bəy. Son suallardan belə aydın oldu ki və belə başa düşdüm ki, ürəkcə olmadı bu suallar deyəsən. Ona görə mən istəyirəm, başqa bir mövzuda sual verəm. Azərbaycan mediası bu gün... Mən ümid edirəm ki, mənim cavablarımı dinləyicilər eşidəcək. Bəli. Siz eşitməsəniz də. Biz yox, eşidirik, ona uyğun da sualları veririk. Medianın bu günləri daha çox... ciddi hadisələrdən deyil, intihar hadisələrindən, qətl hadisələrindən və yaxud da cəmiyyətə mənfi təsir göstərə biləcək hadisələrdən daha çox manşet xəbərlər çıxarılır. Bu haqda fikirləri sizin, yəni bunlar həqiqətən belə olmalıdırmı? Yoxsa bu cür siyasəti tutan media qurumları yanlış edirlər? Dünyanın hər yerində bu belədir. Öncə xəbər bülteni səslənir. O xəbər bülütənin heç biri ağ xəbərlə başlamır. Hamısı qara xəbər. Qəza, əgər məşhur adam ölübsə onun şəkili, yangın, fəlakət, zəlzələ, intihar və s. Bu Azərbaycanda da belədir. Yəni, bunu dəyişmək və xəbərin xarakterini dəyişib pozitiv xəbərə çevirmək biraz bu komünizm əlaməti və mən bu cür cəhdlərdən qorxuram. Amma dünya çapında bir standart var. Az yaşlıların intiharı, məktəblilərin intiharı olanda onların adları verilsə belə şəkillər verilmir. Şəkillər verilsə belə onların üzərindən xüsusi bir sifətin tanınmaz olması üçün formada təqdim olunur. Bəli, o cür təqdim olunur. Buna biz rəyət eləmirik. Bəzən
görürsünüz ki, ailəsində intihar olmuş az yaşlı ilə müsahibələr də eləyirlər. Bunu çox zaman bizim camiyə bayaq dediyimiz kimi, yəni bunları bilməyən adamların prezidentlə müsahibə deyə, götürək deyə cəhdləri də biraz qəribə çıxır. Bu standartları dünyada artıq qəbul olunmuş bu normaları və biz də buna imza atmışıq hər birimiz. Mətbuat Şurasının deməli, imzalatdırdığı jurnalistin peşə davranışı qaydalarını rəayət eləmirik çox zaman. Özümüzü də, mən də özümü də elə, öz qazetlərimizi də, çevrədəkiləri də bu məsələdə %100 etik davrandığını müşahidə etmirəm. İntihar xəbərləri, qara xəbərlər, başqa xəbərlər, nə varsa piyasada, bazarda, xəbər sektorunda. Onunla işləməliyik, amma eyni zamanda da o standartlara rəayət etməliyik. Rəhb bəy, deyirlər ki, media cəmiyyətin cüzdüsüdür. Yəni, medianın bu vəziyyətdə olması cəmiyyətin belə deyir, təsir imkanları və cəmiyyətin məsuliyyəti nə qədərdir sizcə? Yəni, burada söhbət gedir. Mən dediyim medianın... suala indi yəqin bu hissəni kəsəcəksiniz. Əvvəldən axıra nə danışdım, heç birini dinləmədiniz. Və mən əvvəldən nə dedim ki, mətbuatı kim bu günə salıb? Mən ilk sualınızdan bunu dedim ki, nəinki mətbuat? Siz artıq o cümləni... İqtidarı da dedim, müalifəti də dedim, cəmiyyəti də dedim. Onu da dedim ki, hətta hakimiyyət dəyişsə belə heç nə dəyişməyəcək. Çünki onu da dedim ki, başqa ölkələrdən fərqli olaraq bizdə siyasi kültür, mədəniyyət ayrı şeydir. O Türkiyədə bir ifadə var, kültür, o daha yaxşı ifadədir. O gəlişməyib. Siz də mənə replika verdiniz ki, bu kommunizmdən qalıqlar və s. Bəli, o hələ davam edir, cəmiyyətin də məsuliyyəti böyükdür, əsas elə oldu. Və o intihar xəbərlərini oxuyan başqa jurnalistlərin bir növ aşağı çəkilməsinə səbəb olan da o cür xəbərləri istəyən auditoriyadır. O güzgüdə özünü görmək istəyən cəmiyyət. Bizim vaxtımız sona çatır. Mənim iki sualım da istəyirəm, ünvanlayam. Əsas olan bugün medianın azadlığı nə qədərdir sizcə? Çünki bu barədə çox müzakirələr aparılır. İfadə azadlığının məhdudlaşdırılması, media azadlığının məhdudlaşdırılması və s. Media azadlığının sizcə nə qədərdir? Qısıtlıdır. Azərbaycanda mətbuat azadlığı kifayət qədər qısıtlıdır. İstədiyimizi yaza bilirik. Amma sonra yazdığımızın arxasında durmaq üçün gücümüz yoxdur. O institutlar ki, bizi müdafiə edəməlidir. Məhkəmə, ictimai sektor, media institutları, elə bizim mətbuat şurası da daxil olmaqla. Onlar bizi müdafiə edə bilmədilər. Məmurlar və icra hakimiyyətlərindən bizi müdafiə edə bilmədilər. Bunu 100-dən yuxarı məhkəmə prosesi yaşamış və təxminən 99%-ini haqsız yerə uduzmuş bir media qrupunun rəhbəri kimi mən sizə deyim. Bunun da günahı cəmiyyətlərdir mi? Yoxsa burada hökumətin, hakimiyyətin günahı var burada? Bu sistemi qurmamaqda. Hökumətin, hakimiyyətin günahı birinci yerdə gəlir. Sonra cəmiyyətin və daha doğrusu ikinci yerdə müxalifətin, çünki güclü deyil və zəifliyə-zəifliyə gedir, media ortada qalıb və eyni zamanda da cəmiyyətin törəməsi olan bu insanların mətbuata xidmətçi münasibətinin. Çıxış yolu nədə görürsünüz? Çıxış yolu mövcudluğu qorumaqda davam etmək lazımdır. Təslim olmamaq lazımdır, küsub ölkədən getməmək lazımdır, qaçmamaq lazımdır. Azərbaycan xalqı bu baxımdan burada qalanların hamısı milli qəhrəmandır. Təşəkkür edirik, Rauf bəy, fikirlərinizə görə. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz Rauf Arifoğlu ilə Yerim Sabat Media Qurumunun rəhbəri və Azərbaycan Mətbuat Şurasının İdarə Heyətinin üzvü Azərbaycanın mətbuatının mövcud durumunu müzakirə etdik. Siz də çalışın olduğu kimi izləyin, çünki olduğu kimi də hər şey olduğu kimi olur.